Ziyalılıq bir maarifləndirici hərəkət idi. O, 18-ci əsr Fransa maarifçilərindən başlamışdı. Rusiyada da bu oldu, Azərbaycanda da oldu. Azərbaycanda öz ziyalılar oldu, Azərbaycanda öz ziyalı xətti və dövrü var idi. Uğurlu idi, uğursuz idi, o başqa idi. Mən Azərbaycan ziyalılar içərisində ən uğurlu xətt Həsən bəy Zərdabi hesab edirəm. Həsən bəy Zərdabi Azərbaycan ziyalılığının və o maarifləndiriciliyin, daha doğru desək, maariflendirici xəttin ən böyük nümayəndəsi və hesab edirəm ki, cığır açanı idi. Sovet dönəmi ziyalılığı bir şablona saldı, sistem saldı. Əslində, avtoritar, diktatura, totalitar rejimlər üçün ən vacib elementlərdən biri kateqoriyalaşmış insanlardır. O kateqoriyalaşmış insanlardan biri də ziyalıdır. Avtoritar rejimlərdə, diktatura rejimlərində o ziyalılar hakimiyyəti qorumaq üçündür, rejimi qorumaq üçündür, sistemi qorumaq üçündür. Onlar xüsusi imtiyazlara malik olur, onlar yazır, mədhiyələr deyir, onlar sistemi, cəmiyyəti qarşısında təbliğ edir və beləcə imtiyazlar qazanaraq sistemin, rejimin yaşamasına xidmət edirlər. Siz heç müasir dönəmdə də, dünəndə, yəni o hərəkətlər bitəndən sonra Amerika ziyalıları, Avropa ziyalıları, Almaniya ziyalıları müasir dönəmdə dövlət qurularından sonra hüquqi dövlət anlayışı olanda hər kəsin haqqı verilən bir cəmiyyətlərdə bu ziyalı anlayışını görməzsiniz. Amerika yazıcısı var, Almaniya yazıcısı var, Fransa yazıcısı var. Amma hər yazıcı, hər şair bu ziyalılıq anlayışına bunun heç bir aidiyyəti yoxdur. Müasir dönəmdə vətəndaş olmaq, əgər söhbət problemlərdən geçsə ki, insan problemə münasibət bildirməlidir. Müasir dünya bunun daha yaxşı nümunəsini, vətəndaş nümunəsini ortaya çıxarıb. Vətəndaş olacaqsansa, gerçək vətəndaş, problemləri deyəcəksən, gerçək vətəndaş olacaqsansa, problemlərin üstünə gedəcəksən, haqqı, hüququ, toplum hüquqlarını, cəmiyyət hüquqlarını, o cümlədən fərdi hüquqlarını qoruyacaqsan. Daha bunun üçün ziyalı olmağa ehtiyac yoxdur. Yenə deyirəm, bu sistemlərdən qalan bir xətti, maarifləndirici xətti növbəti mərhələdə totalitar rejimlər xüsusən də SSR-in dövründən qaldı. İndi də bu postsovet ölkələrində bu davam edir. Xalq artistləri, xalq yazıçıları, xalq şairləri, əməkdar artistlər, nə bilim, əməkdar elm xadimi filanlar bunlar davam edir. Artistlik nədir? O da bir peşədir. O peşə ona çörək gətirir, o peşə onu cəmiyyətdəki yerini bəlli edir, yaşadır və s. və s. Ondan pul qazanır. Siz heç rast gəlmişsiniz, Almanya xalq artisti, Amerika xalq artisti. Minlərlə filmə çəkilir, yüzlərlə filmə çəkilir bu sistemi, bu sovet dönəmindən qalmışdı. Yenə deyirəm, kateqoriyalaşmış adamları sistemlər, totalitar sistemlər yaradır. Yaradır ki, onlara xidmət etsin. Bugün də Azərbaycanda ziyalı dediyimiz çoxsaylı, hakimiyyətin də ziyalı dediyi çoxsaylı adamlar var. Bölüb onları titullara, bəlli bir say var, bölüb, artistlər içərisində bölüb. Niyə bölüb? Adamlar ona doğru geçsinlər, ona biraz pul verir artıq, ona biraz imtiyaz verir, ona bir dəfə bir mənzil verir, ona bir dəfə bir şey verir ki, onun yanında olsun. Ondan sonra gələn nəsil də onları nümunə götürərək, onlar kimi olsun ki, hakimiyyətin o imtiyazlarından yararlana bilsinlər. Və ən maraqlı o məqamlardan biridir ki, o ziyalı dediyimiz kimlər olub, bütün hakimiyyətlərin yanında olub. Heç bir hakimiyyətə onlar demək olar ki, müxalif olmayıb tək düşləri. Hətta müxalif olanlar da zaman keçdikcə dəyişib mövqələrini yenə gəlib həmin yerdə dayana biliblər. Çünki bu, yenə deyim, süni yaradılmış, kateqoriyalaşmış insanlar bölgüsüdür, başqa bir şey deyil.